hoş gelmişsiniz. Bugünlere sizinle ziyafet makyajı eləyəcəyik. Harasa, toya, düyünə, hınaya, nişana gedəndə özümüz evdə necə makyaj eləyə bilərik, bunu göstərəcəm. Makyajda Stila üzərinə bənzər zərlərdən istifadə eləmişəm, üçdə üst kontrolaması eləmişəm, sonra belə qəşəng qaşlar qoymuşuq, bunların hamısı necə eləmişəm. Gəlin bir yerdə baxaq. Başlayıq, bu dəfə qaşlarımı dolduraraq başlamaq istəyirəm. Anastasia Beverly Hills-ın qaş gelinə istifadə elədim. Doldururam, qəşəng forma verirəm, suya davamlıdır, axmır, yayılmır. Məsələn, harasa getdim, birdən fikrimdən çıxdım, əlimi belə elədim, qaşıma çəkdim. Yəni, narahat olmayın, geri yayılmır, dağılmır, çox qəşəng qalır, tez sabitlənir. Qaşımı necə doldururam, keçən videoda göstərdim. İndi də sadəcə olaraq, ötəri olaraq göstərmək istəyirəm. Mənim videosunu istəyirsiniz, mütləq aşağıda qeyd edin. Mən ona ayrıca 5-10 dəqiqəlik hər xırda detalın izah eləyərək bir video çəkim. Deməli, qaşı dolduranda nə edirik? Bu formada, yəni boşluqları dolduraraq gətirirəm. Əsas nəyə diqqət eləyirəm? Bu hissədə bunu buradan belə gətirirəm ki, düz hündür görünsün. Makyajımın gün boyu açmaması üçün, yəni toya gedirik, rəqs edirik, oynayırıq, üz istər-istəməz istidən başlayır yağlanmağa, axmasının qarşısını almaq üçün The Balm-ın Time Balm adlı bazasını istifadə edəcəm. Bu bazanı çox sevirəm, çox bəyənirəm, çünki həqiqətən də makyajı gün boyu qəşəng sağ, qəşəng oturur, daha yaxşı qalır. Yumuşaq. Bazanı da çəkəndə çalışın əsası yanaq hissələri çəkin, çünki burada poralar olur. Burunun üst hissəsinə çəkin, çünki burunun üzəri bu T bölgəsi ən çox yağlanan hissələrdir. Buralara çəkdik bazamızı. 6 rəngdən ibarətdir. Mən ən çox bu narıncı rəngi istifadə edirəm. Narıncı rəngdə göz altındakı qara kölgələri gizlədirəm. Təsirə çəkirəm. Elə xanımlar var ki, bu narıncı konsiliyer çəkməyə qorxur, fikirləşir ki, gözünün altında elə bu rəngdə qalacaq, itməyəcək, amma elə deyil. İndi mən çəkim, siz baxın, görün, sonra bu necə yoxa çıxır. Bu damarlara bağlı olaraq kölgələr çoxdursa, o hissəyə daha çox yönlənin, çəkin. Narıncı rəng konsilerimi göz altıma çəkdim. İndi bunun üstündən mən birinci tonali çəkirəm, bütün üzümü tonlaşdırıram, sonra göz altı konsilerimi çəkirəm. Həndən götürüb üzümə çəkirəm. Konsilerimizi yayından sonra indi keçirik. Üçdə üst konturuna konturlamaq üçün Azərbaycan brendi olan İlahi Hacıyeva'nın kontur stiklərindən istifadə eləyəcəm. Bunları çox bəyənirəm. İki tərəflidir, bir tərəfi tünd, bir tərəfi isə açıq rəngdədir. Biraz dodaqlarınızı qabağa verin, bu zaman sümükləri görəcəksiniz. Həmin sümüklərin altıdan, almacıq sümüyün altıdan xətti çəkmək lazımdır. Belə. Bu hissə. Bir də ki, buxağı olan xanımlar bu hissələri də tündləşdirə bilərlər. Onda buxağı da itir. Və çox azca burnun ucu. İstəsəz belə qravarda siz çəkə bilərsiniz. Mən onu eləmirəm. Və dodaqlar. Dodaqlarındakı aşağı hissə. Dodağımı üstün kontrolmaq üçün fırçadan istifadə edəcəm. Fırçanı azıcə buna batırıram. Mən dodağımın üstünü bu hissəni çəkirəm. Gözü də kontrolləmək üçün bunu da çox vaxt edirlər. Düzdür, mən çox eləmirəm. Tam olaraq göstərə bilərəm. Yaymağı istəsəz süngərdən, yəni sponjla da yaya bilərsiniz. Ya da ki, belə bir fırça götürün. Onu da yayın. Gəlin yayaq. Üzümüzə həm də belə eləyəndə rəng verirsiniz makyajı. Belə rahat yayılan kontur stik tapmaq, yəni ki, tünd rəngdə bir konsiler tapmaq həqiqətən də çətindir, çoxu gedir, ləkə kimi qalır. Amma bunu asanlıqla yaymaq olar.
Elə buna görə də ki, xanımlar bu stiki çox sevir. Bizim mağazamızda da satışda var. Arzun Beauty House-da da satışda var. Yəni müştərilərimiz alır və çox razıdırlar. İndi niyə razı olduqlarını başa düşürəm. İndi isə keçirik transparan pudraya. Belə, düz yuxarıya doğru çəkirik. Çox oldu deməyin, çünki burada baked edirik, pişiririk göz altımızda konsileri ki, orada gün boyu qəşəng qalsın, sabit qalsın, yayılmasın. Başlayıram yaymağa. Elə görürsünüz, heç ağ rəng yəni elə qalmaq. Keçən videomda dediyim kimi bu hissədən qoyuruq fırçanı, düzümün altına qoyuruq və başlayırıq yaymağa. Çəkəndə çalışın biraz. Bu hissəni də belə eləyin ki, gözlərə uzunluq verin. Götürürəm həmizlərdən və bir damcı bu hissəyə belə çəkirəm. Görürsünüz, fərq oldu. O dəqiqə makyajı daha dolu göstərir. Gəlin qaşı qoyaq. Ümrəmində oradan qaşları görürsünüz ya yox, bu formada düzdüm. Sasovki qaydasım bildir. Belə bir qaşdan və kiprikliyinə istifada olur. Yəni qaşı istəyən yuxarı hissəyə düzər, istəyən bura düzər. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Hər hansı bir sualınız varsa aşağıda rəy bölməsində qeyd edə bilərsiniz.